Rusya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Vladimir Putinin 2024-cü ildə prezident seçkilərində namizədliyini irəli sürüb sürməyəcəyi barədə hələlik dəqiq məlumat yoxdur. Bu fikri o, İzvestiya nəşrinə müsahibəsi zamanı söylüyor. Peskov deyib ki, Putinin işi çoxdur. O, hələlik seçkilərdə iştirakı barədə heç bir bəyanat verməyib. Kremlin sözçüsü, ölkədə seçki qabağı kampaniyanın 2023-cü ilin ikinci yarısında başlanacağını qeyd edib. Bundan başqa, Peskov, Rusiya prezidentinin xüsusi hərbi əməliyyatın məqsədlərinə dinc yolla çatmaq üçün hər hansı danışıqlara hazır olduğunu da vurğulayıb. Onun sözlərinə görə, Fransa prezidenti Emmanuel Macron Putinə zəng vurmağa, onunla danışmağa hazır olması barədə 5-6 dəfə bəyanat verib, lakin Fransa tərəfindən heç bir rəsmi təklif daxil olmayıb. O, həmçinin vurğulayıb ki, Fransa münaqişə iştirakçılarından birinin tərəfində çıxış etməklə vasitəçilik imkanlarını itirib.